Hər kəs salam, bugünkü dərsimiz informatikadan əlifba anlayışı mövzusudur. Əlifba anlayışında biz iki standartdan danışacağıq. Birincisi ASCII standartı, digəri isə Unicode standartıdır. ASCII standartı American Standard Code for Information Interchange-dir. Yəni informasiya mübadiləsi üçün Amerikan standart kodudur. ASCII standartı nədir? Gəlin bu haqqda ətraflı tanış olaq. Sol hissədə yazmışam, simvol tipli informasiyanın kodlaşdırılması üçün müxtəlif kod sistemləri yaradılmışdır. Hansı ki bunlardır. ASCII, Unicode, Windows 1251 və s. Amma əsas standart kimi ABŞ-da ASCII standartı olmuşdur. Yəni Amerika Birləşmiş Ştatlarında əsas standart kimi ASCII-dən istifadə olunub. ASCII cədvəlində 256 simvolun kodu təsvir olunmuş və bu kodlar kompüterə tanıdılmışdır. Yalnız ingilis dili şriflərini dəstəkləyir və bir simvola 1 bayt yer ayıran koddur. Bu cədvəldə, yəni bu sağda gördüyünüz cədvəl ki var, bu ASCII cədvəlidir. Bu cədvəldə 256 kod, 256 yəni simvol var və ən böyük kodu 255-dir. ASCII standartı özü iki kodlaşdırma cədvəlindən ibarətdir. Hansı ki, baxın, biri təməl cədvəli hesab olunur. Baxın, bu decimal hissəsi yazılıb bura. Sıfırdan başlayır, 127-də bitir. ASCII cədvəli iki hissədən ibarətdir. Bax, bu birinci hissədir cədvəlin. Sıfırdan başlayır, 127-də bitir. İkinci hissəsi isə 128-də başlayır, 255-də bitir. Ümumilikdə 256 simvol var orada. Və ən böyük kodu 255-dir. Niyə 255-dir? Çünki baxın, burada sıfırdan başlayır cədvəl. Ona görə. Baxın, yazmışam bura. Təməl cədvələ 0-dan 127-yə qədər kodlar aiddir. Bu cədvələ əsasən ilk 32 kod, yəni 0-dan 32-yə qədər olan hissə, bax, qırmızı rəngdə yazılanlar var, bu hissəyə baxırıq. Bu space-ə qədər olan hissə. Bura 32-yə qədər olan kodlar idarəedici, ayırıcı, formatlaşdırıcı kodlar hesab olunur və kompüter, printer və başqa qurğuların istehsalçılarına verilmiş ki, onlar istifadə edirlər. Qalan 32-dən ki, 127-yə qədər olan hissə ki, yoxdur. Baxın, bu del hissəsinə qədər olan hissə. Bunları isə bütün dünyadakı bütün kompüter sistemlərinin istifadə etdiyi simvolların kodlarını təşkil edir. Yəni, dünyada istifadə olunan bütün kompüter sistemləri ki, yoxdur, insanların istifadə etdiyi kompüterlər. Hansı ki, bu simvollardan istifadə edirlər də klaviaturada. Baxın, burada plus, minus, bu işarələr, rəqəmlər, bax, bu hərflər, bunlar hamısından istifadə edirik də biz. Klaviaturadan, bu simvollardan istifadə edərək kompüterə məlumatları daxil edirik. Hansı ki, bu cədvəl hesab olunur ASCII cədvəlində təməl cədvəl. Bir də var genişləndirilmiş cədvəl. Bax, bu 128, bax, bunun qalan hissəsidir. 128-dən başlayır 255-ə qədər. Bu isə hesab olunur genişləndirilmiş cədvəl. Burada isə baxın, müxtəlif simvollar yerləşir. Həmçinin Azərbaycan milli əlifbasının simvolları, bəzi simvolları burada yerləşir. Digər başqa simvollar ki, yerləşir. Baxın, burada yerləşən kodlar hər bir ölkə özünə uyğun şəkildə istifadə edə bilər. Bu da olur genişləndirilmiş cədvəl. Ümumilikdə nə qədər oldu? 256 simvolumuz oldu. Baxın, axırıncı 255-dir burada kodu. Bax, bu boşluq var, bax, hər bir kodun qarşısında onun simvolu var. Baxın, qırmızılar, qırmızı yazılanlar simvollardır. Bu onların qarşılığıdır. Bu kodlar onun qarşılığıdır. Onluq kodlarıdır. Decimal kodlarıdır. Burada bax, 255-in qarşısında boş var. Bu boşluq özü də bir simvol sayılır. Ona görə boş qoyulub burada. Baxın, burada yazmışdım ki, əvvəldə bir simvola 1 bayt yer ayırır. Yəni, ASCII cədvəlində hər bir simvol 1 bayt yer tutur. Baxın, məsələn, burada A simvolu özü 1 bayt yer tutur. B simvolu 1 bayt yer tutur. Hər bir simvol fərqi yoxdur. 1 bayt yer tutur. Necə olur 1 bayt yer tutur? Gəlin, bu haqda danışaq. Baxın, biz dedik ki, əvvəlki informasiyanın kodlaşdırılmasını keçəndə, o dərsimizdə, dedik ki, müxtəlif simvolları kodlaşdırmaq istəyiriksə, onu n-lə ifadə edirdik. Yəni, orada belə bir düsturumuz vardı, n bərabərdir 2 üstü i.
Bax, bu n müxtəlif simvolların sayıdır və yaxud da müxtəlif kombinasiyaların bu n vasitəsilə yaradırdıq. Bu iki vəziyyəti göstərirdi. Kompüterdə, bax, bu ASCII cədvəlində olan hər bir simvol kompüterdə kodlaşdırılır da. Kompüterdə 0 və 1-lərlə kodlaşdırır. Ona görə 0 və 1-lərdən istifadə edildiyi üçün onun iki vəziyyəti olacaq. Bu iki vəziyyəti göstərir. Bu i isə qüvvətdəki i bizə göstərir bir simvolun həcmini. Bitlərlə ifadə olunur. Bir simvolun həcmini göstərir bizə. Buradan belə qənaətə gəlirik ki, əgər bizim ASCII cədvəlimizdə 256 simvol varmızsa, onda n-imiz bərabər olacaq 256-ya. N 256-sa, bunu 2-nin qüvvət şəklində göstərsək necə yaza bilərik? 2 üstü 8 şəklində. Buradakı 8 nə oldu? Bir simvolun həcmi oldu, yəni 8 bit. Əgər bir simvolun həcmi 8 bitsə, deməli, deyəcək ki, ASCII cədvəlində bir simvolun həcmi 8 bit hesab olunur və yaxud da 8 bit 1 bayt hesab olunduğu üçün deyəcək 1 baytdır. Bir simvolun həcmi 1 baytdır. Yəni, bu da buradan gəlir. Məntiqi buradan gəlir. Keçək nümunə üzərindən baxaq. Belə bir nümunəmiz var. Baxın, burada bit sözünü yazmışam. Hər bir simvol burada 8 bit yer tutur. 8 bit də hardan gəldi? Dedik onu. Bax, B simvolu ASCII cədvəlində 8 bit yer tutur. 1 bayt yer tutur, yəni. Mən desəm ki, ümumilikdə bu söz yaddaşda neçə bayt yer tutacaq və yaxud da neçə bit yer tutacaq. Baxın, hər simvol 8 bit olduğu üçün onları toplayacaqsınız və yaxud da 3-ə vuracaqsınız, alacaqsınız 24 bit. Yəni 3 bayt. Və gördüyünüz kimi burada hər bir simvolun qarşılığında onun 0 və 1-lər şəklində kodu göstərilib. Bu necə əmələ gəlib? Gəlin bunu da izah edeyim. Bunun məntiqi nədir? Bunu izah edeyim. Baxın, B simvolunun ASCII cədvəlində kodu necədir? Baxın, gəlin bura. Bax, B simvoludur. Düzdür? Burada yazılıb. B simvolu. Bax, B simvolu ASCII cədvəlində kodu nədir? Desimal hissəsinə baxırsınız. Baxın bu hissəyə. Desimal hissəsinə. Desimal onluq hissəsidir. Yəni onluq bizim istifadə etdiyimiz ədədlərdir. Neçədir onluq kodu? 66. Baxın, onluq kodu bunun 66-dır. Bu hexadesimal hissəsi var. Bu 16-lıq koddur. Bu oktal 8-lik koddur. HTML isə HTML dilində olan kodlardır. Bunları bilməyinizə o qədər də ehtiyac yoxdur. Bunu gələcək dərslərimizdə say sistemlərini keçəndə belə deyək, orada ətraflı izah eləyəcək. Sadəcə burada nə işə yarayır bu cədvəldə, onları qısa şəkildə izah eləyirəm. Məsələn, burada A hərfinin belə deyək, onluq kodu 65-dir, 16-lıq kodu 41-dir, 8-lik kodu 101-dir. HTML dilində kodu bax bu şəkildədir. Həmçinin B simvolunun kodu, onluq kodu 66-dır. Bax, bunları bilməyiniz kifayətdir. Gələcəkdə say sistemlərini keçəndə onluqdan necə 16-lığa və yaxud da onluqdan 2-liyə necə keçirlər, 8-liyə necə keçirlər, keçidləri gələcək dərslərimizdə öyrədəcəm. Sadəcə olaraq burada bu qədər bilməyiniz kifayət eləyir. Baxın, biz dedik ki, B simvolunun onluq kodu neçədir? 66. Bildik ki, bunun onluq kodu 66-dır. Gəlirik indi nümunəmizə. Baxın bura. Yazırıq bura 66. 66. Bu ikili say sistemindədir də. Bax, bu kod ikili say sistemindədir. İkili kodlaşdırmadır. Çünki 0 və 1-lərdən təşkil olunub. Necə əmələ gəlib bu? Gəlin buna baxaq. İkili say sistemində olduğu üçün bunu keçirməliyik 66-nı ikili say sisteminə də. Bölürük 2-yə. 66-nı bölürük 2-yə. Çünki ikili say sisteminə keçirik. Bu sadədir deyənə burada izah edirəm ki, bu simvol necə bu kodu alıb, necə bu şəkildə kodlaşdırılıb. Bunun say sistemini düzdür keçməmişik, amma məntiqini bu şəkildə izah edirəm. 66-nı bölürük 2-yə. Çünki ikili say sisteminə keçid edirik. 66-nın içində 2 nə qədərdir? 33 dəfə.
Çıxırıq 66 eləyir bu 0. Düzdür? Sonra baxırıq 33-ün içində 2 var. Deməli 33-ü də 2-yə böləcək. Bu dağlanma bölmədən istifadə edirik. Nə qədərdir? 16 dəfə. Çıxırıq 32 eləyir qalıq 1. 16-nın içində 2 var. Təzədən yenə 2-yə bölürük. Nə qədər eləyir? 8 dəfə. Çıxırıq 16 eləyir 0. 8-in içində 2 var. Yenə bölürük 2-yə. Nə qədər eləyir? 4 dəfə. Çıxdıq 8 elədi 0. 4-ün içində 2 var. Yenə bölürük 2-yə. Nə qədər? 2 dəfə. Çıxdıq 4 elədi 0. 2-nin içində 2 var. Bölürük yenə 2-yə. Nə qədər elədi? 1 dəfə. Çıxdıq 2, bu da elədi 0. 1-in içində 2 var. Yox. Artıq burada stop deyirik. Qalır bu belə. Qisməti götürürük. Bir də qalıqları. Bax bu qalıqları. Hər birin. Başlayırıq qismətdən ta ki sağdan, yəni sola doğru bir həmən bu 1 və 0-ları yazmağa. Sağdan sola doğru. Birinci nə gəlir? 1. Yazırıq bura 1. Sonra nə gəlir? 0. Yazırıq bura 0. Sonra gəlir bir də 0. Yazdıq 0. Sonra yenə 0. Yazdıq bura 0. Bir dənə bu 0. Yazdıq 0. Sonra gəlir bu 1. Yazdıq bura 1. Sonra gəlir bu 0. Yazdıq bura 0. Düzdür? Amma dedik bir simvolda neçə bit var? 8 bit. Sayırıq burada nə qədərdir? 1, 2, 3, 4, 5, 6, 7. 7 bit var. Bunu 8 bitə tamamlamaq üçün nə edirik? Əvvəlinə bir dənə 0 əlavə edirik, olur 8 bit. Başa düşdünüz? Bax, oldu 8 bit. Yəni, bunun da məntiqi budur. Nə edirik? Algoritma necə oldu? B simvolunun getdi ASCII cədvəlində kodunu tapdıq, onluq kodunu. Gördük ki, 66-dır. Gəldi 66-nı ikilik say sisteminə çevirdik. Neynədik? 66-nı 2-yə bölə-bölə bu şəkildə getdi və sonda bu şəkildə aldıq, 1 aldıq, qisməti 1 aldıq, düzdür? Başladıq 1-dən ta ki sağdan sola doğru qalıqları götürüb bu şəkildə yazmağa. Və gördük ki, bu 7 bit elədi, 8-ə tamamlamadı, çünki 8 bit daxil bir simvolun həcmi. Əvvəlinə 0 əlavə elədi, 8 bitə tamamladıq. Və B simvolunun ikilik kodlaşdırılması bu şəkildə oldu. Eyni ilə I simvolunda gedib ASCII cədvəlində kodunu tapıb kodlaşdırsaz, bu şəkildə alacaqsınız. Hər birini, məsələn, T simvolunda gedib ASCII cədvəlində tapsaz, onu da bu şəkildə kodunu alacaqsınız. Yəni, kompüterdə bu simvollar bu şəkildə ASCII sistemində kodlaşdırılır. Bunun da məntiqi belədir. İndi isə keçək digər slaydımıza. Sonra gəlir Unicode standartı. Unicode standartı nədir? ASCII standartında ASCII cədvəlində maksimum 256 simvol yerləşdirmək mümkündür və 256-dan o yana mümkün deyil. Buna görə belə bir qənaətə gəldilər ki, daha genişləndirilmiş versiyasını yaratsınlar, hansı ki bunun adı Unicode-dur. Unicode'u yaratdılar. Bunun vasitəsilə müxtəlif ölkələr, məsələn, Çin dili, Çin əlifbası, digər ölkələrin əlifbalarının, simvolların ora yerləşdirmək mümkün oldu və bu kifayət qədər də belə də yetərlidir ki, bu simvollar ora yerləşdirərək istənilən ölkə bu öz simvollarından istifadə edərək kompüterə məlumat daxil edə bilər, hər hansı bir şəxsə öz dillərində öz simvolları ilə məlumat ötürə bilərlər. Hansı ki, müasir dövrdə bu sistemdən istifadə olunur. Baxın, burada yazmışam, ASCII kod sistemi bəzi milli əlifbaların tam şəkildə təsvirinə imkan vermədiyindən daha geniş kod sistemi olan Unicode sistemi yaradılmışdır. Unicode dünyadakı bütün yazı simvollarını kodlaşdırmaq üçün vahid standartdır. Bu kod sistemində maksimum 65536 simvol, yəni
216 simvol kodlaşdırıla bilər. Burada 65536 bərabərdir 216 olduğundan bir simvol yaddaşda 16 bit, yəni 2 bayt yer tutar. Baxın, dedik ki, ASCII standartında maksimum neçə simvol var? 256 simvol. Yəni n-imiz bərabərdir 256-ya. Bunu da 2-nin qüvvəti şəklində göstərsək 2/8 olacaq. Buradakı 8 nədir? Bir simvolun həcmidir. Deməli, ASCII cədvəlində, ASCII standartında bir simvolun həcmi oldu nə qədər? 1 bayt, yəni 8 bit. Unicode-da nə qədərdir simvolların sayı? Maksimum 65536. Deməli, n-imiz bərabərdir 65536-ya. Bu da bərabərdir. Bunu 2-nin qüvvəti şəklində göstərsə 2/16 eləyəcək. Deməli, Unicode-da bir simvolun həcmi oldu 2 bayt, yəni 16 bit. Baxın, burada yazmışam ki, bu standartda, yəni Unicode standartda 2 bölmədən ibarətdir. ASCII də özü 2 bölmədən ibarət idi. Təməl cədvəl, genişləndirilmiş cədvəl. Eyni ilə Unicode standartda 2 bölmədən ibarətdir. Birincisi gəlir UCS, hansı ki, Universal Character Set deyirlər buna, universal simvol dəsti və UTF, Unicode Transformation Format, yəni Unicode çevrilmə formatı. Bu da Unicode sistemi haqqında məlumat idi. Gəlin nümunəsinə də baxaq. Baxın, burada ASCII-də verdiyim nümunəni burada da göstərmişəm. Bit sözü yazılıb. Hər bir simvol baxın 16 bit yer tutur. Ümumilikdə nə qədər olacaq? 3-ə vuracaq, 3 simvolda eləcə 48 bit. O da bərabərdir 6 bayta. Və hər bir simvolun qarşılığı bax bu koddur. Bax B simvolunun qarşılığı bu koddur. Fikir versiniz. Niyə? Bu necə əmələ gəldi? Baxın, ASCII-də B simvolunun kodu neçə idi? 66. Elə Unicode-da da 66-dır. 66 deyildi B simvolunun kodu. Biz onu neynədik? İkili say sisteminə çevirdik. Nə qədər aldıq? Nə aldıq kodlaşdırma? 7 bit aldıq da, bunları aldıq. Düzdür? Onu 8-ə tamamlamaq üçün bu 0-ı əlavə elədik ora. İndi biz B simvolunu 66 kod deyildi, onluq kodu. Onu 2-yə bölsə, həmən bunu alacaq. İndi bunu 16 bitə tamamlamaq üçün bax bu qədər simvol ora əlavə eləyəcək ki, 16 bitə tamamlansın. Belə bir kod yaranacaq. Yəni, kompüterdə bu simvolun kodlaşdırılması bu şəkildədir. Həmçinin I simvolda bu şəkildə kodlaşdırılır. Həmçinin T simvolda. Bu da belə. Keçək digər slaydımıza. Baxın, burada göstərmişəm test suallarında diqqət edəcəyimiz məqamlar. Bu nədir? Testdə, suallarda bizə elə ifadələr verə bilərlər ki, göstərə bilərlər ki, baxın, o ifadələrə baxanda hansı məqama diqqət yetirməliyik. Bax, biz düstur yazmışdıq, n bərabər 200-i. Bu Hartley düsturudur və buradakı n bizə maksimum simvolların sayını göstərdi. Həmçinin ola bilər ki, suallarda sizə versinlər, desinlər ki, əlifbanın gücü. Əlifbanın gücü deyəndə birinci n-i nəzərdə tutur. Simvollu əlifba deyəndə birinci n-i nəzərdə tutur. Əlifbanın maksimum simvolu elə eyni şeydir. Sadəcə sözləri bəzəyirlər testlərdə. Diqqətli olması ki, bu ifadələr istifadə olunanda biləsiniz ki, n-i sizdən istəyir. Və yaxud da əlifbanın qüvvəti deyəndə birinci n-i istəyir sizdən. I isə bilirik ki, bir simvolun uzunluğunun həcmini göstərdi, bitlərlə ifadəsidir. Burada belə bir düstur var ki, testlərdə istifadə edəcəyik. SS nədir? Simvol sayıdır. Yəni, sizə verə bilərlər ki, simvolların sayın və bir simvolun həcmini verə bilərlər. Deyə bilər ki, ümumi həcmi tap. O da bu düsturdan istifadə edib tapırsan. Düsturu əzbərləmə ehtiyac yoxdur. Sadəcə testdə məntiqin başa düşəndən sonra ehtiyac olmur düstura. Sonra keçək bura. Baxın, ola bilər ki, yenə də deyirəm,
testlərdə olsun simvollu əlifba yazılsın. Əlifba sözünü ki gördünüz, bilin ki N-dir. N-i sizdən soruşur. N-i istəyir sizdən. Baxın, sualda yazıla bilər ki, 64 simvollu əlifbada kodlaşdırılarsa, simvollu əlifba deyir. Onda bilirsiniz ki N-dir. Yox, əgər desə simvol yaxud simvollu deyir, amma əlifba yazmır qarşısında. Simvol və yaxud da deyir. Onda simvol sayını nəzərdə tutacaq. Elə başa düşəcəksiniz ki, simvol sayını deyir. N-i demir ha, simvol sayını. Baxın, deyir, məsələn, 8192 simvollu mətn yaddaşda 4 kilobayt yer tutur. Simvollu əlifba demədi ki, simvollu əlifba desəydi N-i nəzərdə tutacaqdı. Deyir, burada simvollu. Simvollu deyirsə, simvol sayıdır bu. Belə başa düşəcəksiniz. Sonra, ola bilsin ki, deyilsin, bir mətndə 100 simvol vardır. Simvoldan söhbət gedir, simvol sayından söhbət gedir. Ona görə burada diqqət eləməz ki, simvollu əlifba arasındakı fərq nədir və nəyi göstərir? Bunlara testlərdə diqqət etməyiniz lazımdır. Sonra keçək digər slaydımıza. Baxın, burada informasiya miqdarı barədə məlumat verəcəm sizə. Bu sizə lazım olacaq. İnformasiya miqdarının ölçülməsi üçün iki yanaşma var. Məzmun yanaşması, əlifba yanaşması və yaxud da buna texniki yanaşma da deyirik. Baxın, burada yazmışam, məzmun yanaşmasında informasiyaya insan nöqteyi nəzərindən baxılır. Belə ki, ətraf aləmin dərk edilməsi prosesi informasiyanın biliklər, yəni faktlar, elmi nəzəriyyəli və s. formasında toplanmasına səbəb olur. İnsan yeni informasiya aldıqca onun bilik dairəsi genişlənir. Başqa sözlə, biliklərindəki qeyri-müəyyənliklər azalır. Əgər hansısa məlumat bizim biliklərimizdəki qeyri-müəyyənliyin azalmasına səbəb olursa, onda belə məlumatın informasiya daşıdığını demək olar. Göründüyü kimi bu yanaşmada informasiyanın miqdarı onun məzmunundan, mənasından asılı olur. Ancaq texniki qurğular, yəni kompüterlərdə informasiyanın məzmunu başa düşmür. Ona görə də hesablama texnikasında informasiyanın miqdarını müəyyənləşdirmək üçün başqa yanaşmadan, əlifba yanaşması yaxud texniki yanaşmadan istifadə olunur. Yəni kompüterlər məsələyə, yəni informasiyaya məzmunca yanaşmırlar. Onlar belə deyək, əlifba yanaşmasından istifadə edirlər. Baxın, burada elmi şəkildə yazılıb. Gəlin indi bunları sadələşmiş şəkildə nümunə üzərindən izah edeyim. Gəlin məzmun yanaşmasından başlayaq. Təsəvvür eləyin ki, baxın, sən sabahın hava şəraitini bilmirsən də, xəbərsizsən və qərar verə bilmirsən ki, sabah sən çətir götürməlisən, yoxsa yox. Kimsə sənə gəlib deyir ki, sabah yağış yağacaq. Bu məlumat sənin üçün mənalıdır. Çünki sən indi bilirsən ki, sabah yağış yağacaq və özündə çətir götürməliyəm. Belə bir qərar versən. Həqiqətən də sənə gəlirdi ki, sabah, məsələn, televiziyada xəbərlərdə göstərdilər ki, dedilər ki, sabah yağış yağacaq və sən də bu informasiyaya uyğun olaraq, bu informasiyanı qəbul edəndən sonra bilirsən ki, qərar versən ki, sabah mən çətir götürməliyəm. Hazırlığını görürsən. Sən artıq əvvəl bilmədiyin bir şeyi öyrəndin. İnformasiyan artdı. Yeni informasiya əldə elədin, artdı informasiyan. Buna deyirik məzmun yanaşması. Yəni, mən burada informasiyanın artması ilə mən demədim ki, mən neçə kilobayt, neçə megabayt ölçüdən söhbət eləmədim ki, informasiya miqdarını ölçmədim ki, bu şəkildə ki, mən 5 megabayt informasiya qəbul elədim. Burada məzmunca yanaşdım. Kimsə mənə informasiya ötürdü, mən informasiyanı qəbul elədim, mənim informasiyam artdı və ondan mən bir qərar verdim, bilik əldə elədim. Həmən bu yanaşma məzmun yanaşması sayılır. Buna deyəcək informasiya miqdarının məzmun yanaşması. Sonra gəlir əlifba yanaşması. Əlifba yanaşmasında isə, baxın, həmən nümunəni gətirəcəm. Tutaq ki, yenə də deyirik, sabah yağış yağacaq. Əlifba yanaşmasında
Belə deyək. Həm də buna texniki yanaşma da deyirik də, yəni kompüterə gedən prosesdən söhbət gedir. Biz dedik ki, kompüterə daxil etdiyimiz informasiya onun başa düşəcəyi dilə çevirir, yəni 0 və 1-lərə çevirir. Onun məzmununa kompüter baxmır. Məzmun yanaşmasında insan nöqteyi nəzərdən baxırdı, məzmuna baxırdı. Amma burada məzmuna baxmır. Onu analiz edir. Məsələn, deyir ki, sabah yağış yağacaq. Götürür burada bütün simvolları. Baxın, məsələn, yazmışıq bura. Sabah yağış yağacaq. Götürür bütün simvolları. Neçə simvol var? 1, 2, 3, 4, 5. Bu boşluq da sayılır da. 6, 7, 8, 9, 10, 11, 12, 13, 14, 15, 16, 17, 18, 19. 19 bizim simvolumuz var. Düzdür? Və bir simvol 8 bitdirsə, onda kompüter üçün bu cümlə, bax kompüter üçün bu cümlə nə qədər yer tutacaq? 19-u vuracaq 8-ə, bərabər olacaq 152 bit. Kompüterdə 152 bit yer tutacaq bu. Burada da deyəcək ki, bu informasiya miqdarının əlifba yanaşmasıdır. Əlifba yanaşmasında baxın ölçü var. Bitlər, kilobaytlar, megabaytlar şəklində hesablayır kompüter. Kompüterdə həmən bu mətn, bu informasiya, simvollar bu şəkildə hesablanır, yadda saxlanır. Burada məzmununa baxmır. Bilmir burada nə yazılıb. Sadəcə olaraq bunun hər bir simvolunu hesablayır, götürür orada, yaddaşda bu şəkildə saxlayır. Yəni, məzmun yanaşması informasiyaya insan nöqteyi nəzərdən baxır. Bu zaman bu informasiya bizim üçün anlaşılıdır, biliklərimizi artırır, qeyri-müəyyənliyi azaldır. Əlifba yanaşmasında isə və yaxud buna texniki yanaşma deyirik, informasiya texniki qurğuların baxışı, məsələn, kompüterlə izah eləyir. Burada məzmunca yanaşma yoxdur. Simvolları sayır və kodlaşdırmaya görə ölçülür. Bu da informasiya miqdarının ölçülməsi idi. İndi isə keçək digər slaydımıza. Baxın, burada suallar vermişəm. Bu suallar üzərində işləyərək, belə deyək, mövzunu daha da möhkəmləndirəcək. Gəlin qələmimizi açaq. Belə. Burada deyir ki, ASCII sistemində, ASCII cədvəlində yazılmış kompüter sözü yaddaşda neçə bayt yer tutur? Baxın, ASCII cədvəldə neçə simvol var maksimum? 256. N-imiz bərabərdir 256-ya. 256 bərabərdir 2-nin qüvvəti şəklində yazsa neçə yazır? 208. Bax, bu 8 bir simvolun həcmidir. Yəni 8 bitdir. Kompüter sözü deyir ki, yaddaşda neçə bayt yer tutar? Bax, buraya yazıram. Kompüter. Kompüter. Neçə söz simvol var burada? 1, 2, 3, 4, 5, 6, 7, 8. 8 simvol var burada. Düzdür? 8 simvol varsa, bir simvolu 8 bit deyil, onda 8 simvolu vuracaq 8-ə bərabər edəcək 64 bit. Və yaxud da bir simvol 8 bit 1 bayt deyil, bir simvol olacaq 1 baytda. 8-i vursaq 1-ə eləyəcək 8 bayt. Cavabımız da olacaq bu. Bizim düsturumuz da var idi. SS vurulsun i bit bərabərdir ümumi həcm. Düzdür? Düsturla da yazanda belə olur. SS-imiz nədir? Simvolların sayıda neçə dənə simvol var? 8 dənə. 8 yazırıq bura, vururuq. Bir simvolun həcmi nə qədərdir? 8 bit. 8 bit yazırıq. Ümumi həcmi tapırıq. Eləyir 64 bit. Bu da belə. Keçək ikinci sualımıza. Burada isə deyir ki, Unicode-da yazılmış informasiya texnologiyaları ifadəsi yaddaşda neçə bayt yer tutur? Baxın, Unicode-da ümumi simvolların sayı nə qədərdir? 65433.
536. Bu da bərabərdir 2-nin qüvvəti şəklində yazsaq 2 üstü 16 eləyir. Bu 16 bir simvolun həcmidir. Yəni i bərabər 16 bitdir. Düzdür? İndi deyək ki, Unicode-da yazılmış informasiya texnologiyalar ifadəsi yaddaşda neçə bayt yer tutur? Yazıram bura informasiya. Ara qoyuram texnologiyalar. Hər bir simvolu sayırıq. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10, 11. Bu boşluq da sayılır. 12, 13, 14, 15, 16, 17, 18, 19, 20, 21, 22, 23, 24, 25, 26, 27. 27 simvolumuz var. 27 simvolu vururuq. Neçəyə? Bir simvol nə qədərdir? 16. 16 bitə. Düzdür? Bu SS-dir. Vurulsun. Bu nədir? I bitdə. Düzdür? Bərabər ümumi həcmi tapırıq. Həcm. Nə qədər eləyəcək? 27-ni 16-ya vururuq. 432 bit. Düzdür? Və yaxud da deyir bizə baytla hesabla. 27-ni baxın. 27 vurulsun. 16 bir nədir? 2 baytda. 2 bayt. Onda bir simvol 2 bayt yer tutursa 27-ni vururuq. 2-yə bərabər edir neçə? 54 bayt. Deməli cavabımız da olacaq bu. Bu sualımızda deyir ki, bir mətndə 200 simvol vardır və bu simvollar yaddaşda 800 bit yer tutur. Bu əlifbanın bir simvolu yaddaşda neçə bit yer tutur? Baxın, simvol sayını verib bizə 200 simvol. Və ümumi həcmi verib bizə 800 bit. Bizdə düstur necə idi? SS vurulsun i bit bərabərdir ümumi həcmi. SS-imiz nədir? 200 simvol. Yazırıq 200 vurulsun i bit bərabər ümumi həcmdə 800 bitdir. I biti tapsaq buradan nə qədər eləyəcək? 800 bölünsün 200. Bunlar ixtisar getdi. Bərabər oldu 4 bitə. Cavab da olacaq bu. Yazır ki, burada elm sözü 32 simvollu əlifbada kodlaşdırılarsa, yaddaşda neçə bit yer tutar? Simvollu əlifba deyir. Biz əvvəlki slaydlarımızda dedik ki, simvollu əlifba, əlifbanın gücü, əlifbanın qüvvəti, bu şəkildə maksimum simvolların sayı, bu şəkildə dedikdə eni nəzərdə tutduğunu dedik. 32 simvollu əlifba da deyirsə, burada eni nəzərdə tutulur. Yəni, n bərabərdir 32-yə. N 32-dirsə, bunu 2-nin qüvvəti şəklində yazsaq, 2 üstü 5 eləyəcək. Bu qüvvətdəki 5 bir simvolun həcmini göstərir. Bir simvolun həcmi olur 5 bit. İndi burada elm sözü verir. Deyir ki, bunu bu əlifba ilə kodlaşdırılarsa, yaddaşda neçə bit yer tutar? Elm sözüdür. Neçə simvoldan ibarətdir? 1, 2, 3 simvoldan. 3-ü vuracaq 5 bitə, bir simvolun həzmi çünki 5 bitdir. 5 bitə vuracaq, bərabər eləyəcək 15 bit. Cavab da olacaq bu. Bu sualda deyir ki, 8192 simvollu mətn yaddaşda 4 kilobayt yer tutur. Bu sistemdə maksimum neçə simvol kodlaşdırıla bilər? Simvollu deyir, simvollu əlifba demir. Bax, buna diqqət yetiririk. Simvollu deyirsə, simvol sayını nəzərdə tutur. Yəni, SS bizdə 8192-dir. Ümumi həcm nə qədərdir? Ümumi həcm 4 kilobaytdır. Həcm 4 kilobaytdır.
Biz buradan i biti tapa bilərik də. I bitimiz neçə olacaq? Düsturumuz belə idi. SS vurulsun. I bit bərabər həcm. SS neçədir? 8192 vurulsun. I bit bərabər 4 kilobayt. I biti tapsaq buradan, I biti tapsaq buradan bərabər olacaq. 4 kilobayt necə yaza bilərik? 2-nin kvadratı vurulsun. Kilobaytdan bitə keçəndə 2/13-ə vururuq. Böldük. Bunu da 2-nin qüvvəti şəklində yazsaq 2/13 eləyəcək. Bunlar ixtisar girəcək. Bərabər olacaq 2-nin kvadratına. Yəni 4-ə. 4 bit. Biz buradan i-ni tapdıq. Burada deyir ki, bu sistemdə maksimum neçə simvol kodlaşdırıla bilər? Maksimum simvolların sayını deyir, bizdən soruşur. Biz dedik, maksimum simvolların sayını nəzərdə tutursa, belə bir sual verirsə, onda başa düşəcək ki, bizdən n istəyir bizdən. N neçə idi? Düsturu necə idi? N bərabər 2 i idi. i-ni tapdıq burada, 4 bitdi. Onda n-imiz neçə olacaq? 2/4. Bu da bərabər olacaq 16-ya. Yəni maksimum 16 simvol kodlaşdırıla bilər. Bu sualımızda deyir ki, 256 simvollu əlifbada yazılmış məlumat yaddaşda 1600 bit yer tutur. Bu məlumat Unicode sistemində kodlaşdırılarsa, yaddaşda neçə bayt yer tutar? Baxın, simvollu əlifba deyir burada. Yəni, n-i bizə burada verib. N bərabərdir 256. O da bərabərdir 2/8. Yəni, bir simvolumuzun həcmi 8 bitdir. I 8 bitə bərabərdir. Düsturumuz necə idi? SS vurulsun. I bit bərabərdir ümumi həcmə. SS burada bilmirik. Vururuq bunu 8 bitə. 8 bit. Bu da bərabərdir ümumi həcm 1600 bitdir. SS nə qədər eləyəcək? Neçə simvol olacaq burada? 1600-ü bölür 8-ə, deməli, bir məlumatda 200 simvol var. 200 simvol varsa, deyir ki, bu məlumat Unicode sistemində kodlaşdırılıb. Yaddaşda neçə bayt yer tutar? Unicode sistemində bir simvolun həcmi 2 bayt olduğu üçün 200 simvolun həcmi neçə bayt eləyəcək? Vuracaq 2-yə, eləyəcək 400 bayt. Cavab da olacaq bu. Bu sualımızda deyir ki, bir elektron kitabın həcmi 512 kilobaytdır. Kitabda hər səhifədə 16 sətir, hər sətirdə isə 64 simvol mövcuddur. Unicode standartı ilə yazılmış bu kitab neçə səhifədən ibarət olar? Elə başa düşün, kitabdır, səhifələr var. Baxın, bunlar onun səhifələridir. Bir neçə səhifəsi var. Və bu kitabın ümumilikdə həcmi 512 kilobaytdır. Bu da səhifələridir. Hər səhifədə 16 sətir var. Baxın, burada da 16 dənə sətir var. Burada da həmçinin digər səhifələrdə də 16 sətir var. Və hər sətirdə deyir ki, 64 simvol var. Bax, burada da, bu sətirdə də 64, burada da, həmçinin bunlarda da. Əgər bir səhifədə 16 sətir varsa və hər səhifədə 64 simvol varsa, onda deyəcək 16 vurulsun 64, yəni sətri vururuq simvolların sayına, hər sətirdə olan simvolların sayına və bunu vururuq hansı standartdan kodlaşdırılıb? Unicode standartına. Unicode'da bir simvolun həcmi nə qədərdir? 2 bayt. Vururuq 2-yə və bunu da vururuq bütün səhifələrin sayına, bilmirik neçə səhifə var, x-a bərabər eləyirik ümumi həcmə. 512-yə bərabər olur. Və buradan x-i tapmaq istəsək, x bərabər olacaq 512 böləcək buna.
bu hissəyə. 5 sonraki necə yaza bilərik? 2 üstü 9 şəklində yaza bilərik də. Kilobaytdan da bayta keçəndə vuracaq bunu 2 üstü 10-a. Bölürük. 16 necə yaza bilərik? 2 üstü 4. Vur. 64-ü 2 üstü 6 şəklində vurulsun 2-yə. Bu da bərabərdir. Deməli, bu olacaq 2 üstü 19 bölünsün. Deməli, 2 üstü 10, 2 üstü 11-ə. Bu da bərabərdir 2 üstü 8-ə. Yəni, 256 səhifə. Yəni, bu kitab 256 səhifədən ibarətdir. Digər sualımızda deyir ki, 2 səhifəli informasiya yaddaşda 258 bayt yer tutur. Birinci səhifədəki informasiyanın həcmi ikincidən 2 dəfə çoxdur. Birinci səhifədə neçə simvol var? ASCII sistemində kodlaşdırılıb. Baxın, 2 səhifədir. Bu birinci səhifə, bu isə ikinci səhifə. İkisi bir yerdə, yaddaşda, belə deyək, 258 bayt yer tutur. 258 bayt. Deyir ki, birinci səhifədəki informasiyanın həcmi ikincidən 2 dəfə çoxdur. İkinci x isə birinci 2x olacaq. Onda biz burada bunların ümumi həcmin buna bərabər eləyə bilərik də. Yəni 2x plus x bərabər olacaq 258 bayta. Buradan 3x bərabər olacaq 258 bayt. X bərabər olacaq 25-də 3, 8. Bu da 6. 86. Düzdür? 86 simvolumuz varsa, bir simvolda 1 baytda. Onda deyir ki, birinci səhifədə neçə simvol var? 2x da burada. 2-ni vuracaq. 2-ni vuracaq. Deməli, 86-ya bərabər olacaq. Bu 6, 2, 1 yadda. Bu da 8 vursun 2, 16, 172. Deməli, birinci səhifədə 172 simvol var. Bu sualımızda deyir ki, Unicode-da kodlaşdırılmış megabayt sözü neçə bitdən ibarətdir? Baxın, bu megabayt söz olaraq yazılıb, yəni ölçü vahidi deyil. Neçə dənə simvol var burada? 1, 2, 3, 4, 5, 6, 7, 8 simvol var. Yəni 8 simvolu vuracaq neçəyə? Unicode-da kodlaşdırılıb. 2, yəni 16 bitə, 2 bayt, 16 bitə. Bu da bərabər olacaq neçə? 8, 4 yadda, bu da 12, 128. 128 bit eləyəcək. Yəni megabayt sözü 128 bitdən ibarətdir Unicode sistemində. Sonuncu sualımıza baxaq. Müəssisənin işçiləri haqqında ümumi məlumat 64 megabayt yaddaşı əhatə edir. Hər bir işçi haqqında məlumat 8 səhifəlidir. Hər səhifə 32 sətirdən, hər sətr isə 128 simvoldan ibarətdir. Müəssisədə neçə əməkdaş işləyir? ASCII sistemində kodlaşdırılıb bu. Deməli, elə başa düşün ki, müəssisədir, orada işçilər var və bu müəssisədə işçilərin məlumatları yerləşir. Bu məlumatda hər bir işçinin məlumatı 8 səhifədən ibarətdir. Yəni, birinci işçinin, məsələn, məlumatı 8 səhifədən ibarətdir. Bu birinci səhifədir, bu ikinci səhifə, üçüncü səhifə, dördüncü, beşinci səhifə, 6, 7 və 8 səhifədən ibarətdir. Eyni ilə digər işçilərin də bu şəkildədir səhifələri. 8 səhifədən ibarətdir. Bu şəkildə gedir. Biz bilmirik neçə əməkdaş var. Əməkdaşların sayını bilmirik. Ona görə də əməkdaşların sayını x qəbul edirik. Və burada 8 səhifə olduğu üçün
Düzdür? Deyir ki, hər bir işçi haqqında məlumat 8 səhifəlidir və hər səhifə 32 sətirdən ibarətdir. Yəni səhifədir, bu səhifədir, düzdür? Bu 32 sətirdən ibarətdir. Bunların hər biri. Yəni burada 32 sətr var. Deyir, hər sətr 128 simvoldan ibarətdir. Yəni burada da 128 simvol var. Bu sətirdə də 128, bu sətirdə də 128 və s. Və deyir ki, müəssisədə neçə əməkdaş işləyir. Biz buradan 8 səhifənin ümumi həcmini tapa bilərik də və onu ümumi belə deyək, əməkdaşların sayına, yəni x-a vursaq, ümumi məlumatın həcminə bərabər eləyə bilərik. Necə? 32 simvolu, 32 sətri biz 128 simvola vursaq və bunu da bir simvolun həcminə vursa, ASCII kodunda bir simvolun həcmi nə qədərdir? 1 bayt. Bir simvolun həcminə vursaq və neçə səhifədir bir əməkdaşın məlumatı? 8 səhifəlidir. 8-ə vursaq, buradakı ümumi həcm tapılar və bu da vurular əməkdaşların sayına, yəni x-a ümumi həcmə bərabər olar. Yəni 32-ni vurarıq biz 128-ə, simvola, 128 simvola. Bunu da vurarıq. Deməli, neçə səhifəlidir? 8 səhifəli. 8-ə, bunu da vurarıq. Hansı sistemdə kodlaşdırılıb? ASCII sistemində. 1 bayta və bu da vururlar ümumi əməkdaşların sayına, yəni x-a bərabər olar neçəyə? 64 megabayta. Biz buradan x-i tapsaq, 64 gəlir yuxarıya. Deməli, 64-ü necə yaza bilərik? 2 üstü 6 şəklində. Vururuq megabaytdan bayta gələndə neçə olacaq? 2 üstü 20-yə vuracaq. Bunu da bölürük, bax bu hissəyə, x-i tapmaq üçün. Bu hissəyə bölürük. Düzdür? Nə qədər eləyəcək? 32 necə yaza bilərik? 2 üstü 5 şəklində. Vururuq, bunu yaza bilərik 2 üstü 7 şəklində. Bu 2-nin üstü 3. Düzdür? Vurulsun, deməli 1-ə. Bu da bərabərdir, üstə oldu 2 üstü 26. Məxrəcdə də oldu 2 üstü 12, 15. 2 üstü 15. Bu da bərabərdir, oldu 2 üstü 11. 2 üstü 11 nəyə bərabərdir? 2048-ə. Deməli, müəssisədə 2048 əməkdaş işləyir. Bugünkü dərsimiz informatikadan əlifba anlayışı mövzusu oldu. Növbəti dərsimizdə görüşənədək.